ki, əzizi haqsız yerə tutublar. Əzizin heç bir vəzifə səlahiyyətlərindən istifadə eləməyib. Əziz heç bir yerdə yeyinti aparmayıbdır. O düz söz dediyinə görə, həmişə haqqın tərəfində olduğuna görə tutublar. Azərbaycanda bildiyiniz kimi düz söz deyənin yerin həbsxanadır da. Ancaq həbsxanada, hər yerdə ona yer vermirlər. Deyirlər, ancaq bizi tərifləyin, bizi yaxşı deyin. Ondakı bacarmır, yaltaqlıq öyrətməmişəm onlara. Tərbiyə verəndə mən evlatlarıma yaltaqlıq öyrətməmişəm, ikiyüzlülük öyrətməmişəm. Onlara düz olmağı, bir ana kimi siftədən düz olmağı öyrətmişəm. Sonra da hər ikisinin müəllimi olmuşam. Müəllimlər kimi də düz olmağa, həyatda həmişə haqqın, ədalətin tərəfdarı olmağa. Demişəm ki, bala, haqq nə qədər nəzilsə də üzülməz, haqqın tərəfində olun. Onlar düz olduqlarına görə başlarına bu müsibət gəlir. Balalarımın hər ikisi. İki oğlumun biri yanımda deyil. Biri həbsdə, biri də xaricdə. Tək qalmışam. Xəstəlik düşmüşəm. Sağ olun, nədir? Allah kömək.